Əli qızımı, adını nə qoydu qızınızın? Həbba xan. Həbba xan, nəqə şey adı var, maşallah adından verirsən. 41 həftəliyində Qurban bayramı göz dünyaya gəldi. Fatimə deyir, Yayla xan, mən də 20 martda dünyaya gəlmişəm, yəni bayram günü. Qızımız da Qurban bayramdır, biz bu hər ailə qismət olmuyor. Mən Allahdan sizdən sağlığa sevinirəm, Fatimə. Fatimə ilə biz tanış olanda 20 həftəli hamiləli idi. Ama çok ağır COVID geçirdi, çok ağır. Şükür Allah'a, şükür Allah'ın bir günlük geldi, bir günlük. Çatdıq da ki, bizdə geçək kızımız oldu. Sən, sizdə sən, yoldaşı, ailə təmkin. Böyük kız olsun, sağlam olsun, xoşbəxt olsun. Ailəsinə, sevdiyi insanlara elə yararlı, gözəl, hörmətli bir kız olsun. Məni kimi həkim olsun, atasının narcisi də həkim olsun. Deyirəm, vaxt gələcək, gətirəcəklər yanıma ki, Yayla xanım, o yanında təcrübə keçdi, hə? Həbba xanım, xoş gəldin. Gəbək.